Rusya'da olan milletçiliği, halhazırki milletçiliği hiç haber yoktu. Lenin Köpoğlu bu ilk şeyleri... O yaradı ama bir şey de var azizim. Konslager ifadesi Lenin'den çıkıp dünya ilmine. Yok. Ve ilk konslagerler yaranır Rusya'da. İnsanları yığıp orada Hitler'den kabul Lenin mahvelettir. Lenin kim hazırlamıştı? Almanya hazırlamıştı Rusya için. Eliye kalsa Piotr'dan bu tarafa bütün şey, Rus sarlanamızı Alman nesilindendir. Ben Almanlar hazırlayıp ama maksat o da öyle. Amerika ona göre terörü götürür ki, Amerika o terör adıyla Amerika'nın hakimiyyete getirenler esas silah tacirleridir. Biden de onlar hakimiyyete getirdi. Bak burada indi deyirlər. Amerika neyinədir? 8 milyard yarım silah verdi Ukrayna'ya. Ama Amerikan dövlət büdcəsinə vəsait ayrıldı, ötürüldü ora. Bu tərəfdən Avropa birdən-birə 300 milyarda qaldırdı. 150 milyarddan biraz az idi. Avropanın dövlətlərin daha doğrusu belə deyə də müdafiə xərcləri ümumi daxili məhsul 1.5% idi. İndi onu Almanya 2% qaldırmaqla tək artıq əlavə olaraq 100 milyarda avroya yaxın silah almalıdır. Kimdən alacaq, oradan alacaq. Rusiyanın burada öz maraqları var. Səbər bən o fikrinə mən razıyam ki, bunlar yenidən dünyanı bölüşdürmək üçün Amerikanın Rusiyanın arasında çox gizli bağlar var, gizli oyunlar gedir. Çünki bunlar Ukraynanı yenə böləcəklər, qərbi gedəcək o tərəfə. Mən düşünmürəm elə olacaq. Çünki niyə? Çünki ola bilər. Biden hakimiyyətində bir söz dedi. Biz Rusiyanın keçmiş SSR respublikalar üzərində təsirini aradan qaldırmaq olmalı dövlət siyasəti hədik edəcək. Hani keçirdə bilmir axı. İcazə verin onu. Bugün Ukrayna müharibəsi Ukrayna üzərində Rusiyanın təsirini aradan qaldırmasına xidmətdir. Və bu qərbin, İngiltərənin, digər ölkələrin Rusiyada açıq-açıqla Ukrayna bu ciddi dəstək verməsi səbəb odur. Həmin dəstək Cənubi Qafqaza da veriləcək. Məsələn, Türkiyə, Gürcüstan, Azərbaycan, Qafqaz mərkəzi ona çalışırlar da. Həmin siyasətlərdə kəsir. Biz də indi Cənubi Qafqaz nə deməzdim? Əgər bu belədirsə, biz açıq-açıqla yeri gəldi, gəlmədi Azərbaycanda ən böyük səbəblərdən biridir. Bu qərbin əleyhinə, baxışaqsa mən müxalifətdən demokratik partiyanın sədriyəm. Bizim qərb əleyhinə verdiyimiz bəyanatdan sayı ən qədər, amma haqlı nöqtədə vermək lazımdır. Haqsız yerə elə yeri gəldi, gəlmədi. Məsələn, qərb deyək ki, Azərbaycanda siyasi məhbus var. Ay, ermənilər bu qərb. Ay, qardaş, var da bu. Yoxdur, var. Burada səmimi şəkildə bəzi məsələləri qəbul etməklə əksinə baxsa, münasibətləri ən yüksəkdə qurmaq olar. Biz nəyə görə tutaq ki, məsələmin deyirəm, erməniyə bunlar belə eləyirlər bizə. Qardaşım, erməni ilə sən bir tərəzi özü qubayır, sən siyasi dünyada hərbi gücüva görə 60-cı yerdəsən, iqtisadiyyatıva görə Allah bir 40-cı yerdəsən, özünün tarixına görə 1-ci yerdəsən, sən dünyanın nə bir imperiyası yaratmış bir qalqsan, erməni kimdir? Ona görə də Azərbaycandan qəlb qoxduğuna görə Azərbaycanın inşafından narahatdır. Azərbaycan türklərinin yenidən birləşməsi problemi var, türk dünya, bəlkə indi biz Turandan zaddan danışmıyoruz. Bütün bunlar Azərbaycana qarşı təzyiqlər o proseslərin qarşısını almaq üçündür. Azərbaycanın özü üçün deyil ki, amma Ermənistan belə bir problem yaratmır axı. Yo, Sərdar bəy, yaxşı, Türkiyə Avropa Birliyinə üzv olmaqdan ötürü uzun müddət Avropanın bütün qaydalarına əməl edir. Niyə qəbul eləmədilər? Ona görə ki... Çünki bir müsəlman bloku istəmirlər olsun, müsəlmanlar olsun. Aysa, indi Avropa Birliyinə qəbul eləmir. Türkiyə gəlin Türk Birliyi yaradar. Yox, bir dəqiqə, Ərəb Birliyi var, gəlin Türk Birliyi yaradar. Yaratmışdır. Yaradır o da, yaradır. Aysa, onda çıxsın Türkiyə, Avropa imtina eləsin, gəlin zaten o gün Avstriyanın başnaziri dedi ki, şərq tərəfdaşlıq məsələsi iflasa uğrayıb, bunu qoymaq lazım bu tərəfə. Kim istəyirsə birbaşa desin ki, Avropa Birliyini ya da Rusiya seçim eləsin. Bizə lazım da Rusiyanın qərb arasında seçim. Bizə üçüncü yolumuz var. Elə iki yol yoxdur ki, ya qərb ya Rusiya. Bizim üçüncü yolumuz, o da nədir? Türk dünyasını bilir. Yəni, əslində, Azərbaycan burada sizin dediyinizdə bir neçə məqama mən də xüsusda oxunmaq istəyirəm ki, mən də hesab edirəm tənqid etməli, istər Rusiya ilə bağlı, istər Qərb ilə bağlı, amma bunu çox diqqətli etməli və əsaslı etməli. Çünki, yəni, söhbət qorxudan getmir. Rusiyada, Qərbdə, hamısı daxildəki hər bir şeyə izləyirlər. Və bizim də tənqidlərimiz, sizin dediyiniz... Mən də Rusiyanı izləyirəm. Bəli, Putin neyini... Yox, yəni, Azərbaycan dövlət maraqları mövqeyindən biraz... Dövlət maraqları mövqeyindən deyirəm ki, yəni, mən yenə də bayaq da, yəni, deyirəm, məncə, yəni, bu fikirdə hamımız razıyıq ki,
Yəni biz Rusiyanın bizə qarşı nə etdiyini hamımız gözəl bildik və onu unutmağa da haqqımız yox. Baxın, terrordan münasibət mən fikrimi tamamlayımsa. Amma dövlət siyasətində, münasibətlərdə, yəni biz bunu nəzərə almalıyıq. Yox, siz yəni hakimiyyət siz... kimi nəzərə alın. Mən müxalifət kimi. Yox, siz nə metroların patladılmasını üstə keçə bilərsiniz. Yox, siz nə azidəki terror üstə keçə bilərsiniz. Nə Qazaxdakı siz bircə dəqiqə. Yox, yox, yox. Bircə dəqiqə. Bircə dəqiqə. Amma bütün halda yəni heç kim demir onun üstündən keçək onu da. Biz onu demirik. Yəni nə edib, nə var demək lazımdır. Heç nəyə saxtalaşdırmaq, heç nəyə gizlətmək lazım deyil və bu deyilməlidir. Hər kəs öz rolunu oynamalıdır. Müxalifətdə tənqid də edə bilər. Yəni sadəcə siz bir məsələni ki dediniz, yəni biz bəzən tənqid olur, hansısa bir addım atılır. O addımı atanda onu biz düşünərək düzgün formada reaksiyamızı əleyhimizə çevirir. Bir dənə mən bir dənə məsələ ilə bağlı. Üzrəm, Azərbaycanda anti-qərb əhval ruhiyyəsi, Azərbaycan dövlət maraqlarına uyğundur ya uyğun deyil? Bax sual verib sizə. Mən yəni biz hansı hətta konyunktur olsa belə. Yox, mən indi sizə bir məsələ deyim. Yəni mən Ayşe, mən də bunu deyirəm. İndi mən hadi oturub durub Amerika belə gedir. Qardaşım, yəni mən də söyləyirlər o da. Olmaz deyirsən. Onu söyləyən Rusiyanın casuslarıdır. 5-ci qalon nümayəndə nə qədər qəfəs uzaqlaşır, bir o qədər Rusiyanın qucağına düşür. Yəni mən hesab edirəm ki, eyni məsələ Rusiya yanaşmada da biz o konstruktivliyi və onu qorumalıyıq və əməl etməliyik. Yəni biz beynəlxalq münasibətlərə baxanda, bizim xarici əlaqələrə baxanda, münasibətlərə baxanda biz elə bu dövlətlərlə əlaqələrimizi də qorumalıyıq da, əməkdaşlarımız da qorumalıyıq. Və qaldı siz bir həssas məsələ toxundunuz, sonra yaddan çıxacaq. Mən istəyirəm ona toxunam. Yəni bu Türk dövlətləri təşkilatı ilə bağlı. Mən hesab edirəm ki, bu gün bizim ən belə geniş prioritet siyasətimizdir. Və bu gün də bu ölkə rəhbərliyi də bunu bilir. Yəni bu gün dünya nizamı yenidən qurulur, arxitektura yenidən cızılır və bu gün bizim qarşımızda əsas olan imkanlardan biri Türk dövlətləri birliyinin gücləndirilməsidir. Və bunu Azərbaycan, Türkiyə edir. İndi Orta Asiya ilə bağlı bəzi məsələlər zamanla həll olunacaq. Prezident gedir ora, ayın axırına da Erdoğan Bakıya gələcək. Bəli, dəqiq. Yox, ciddi məsələlər var. Məsələn Özbəkistanın Türkiyə məsələsi. Özbəkistan Türkiyə məsələsi. Şeyin, bilirsiniz də Qazaxıstan prezidenti gedir indi şeyə. Bəli, amma yəni o bizim əsas fokusumuz bunda olmalıdır. Yani biz o, nə Rusiyada nicat tapa bilər, nə Avropada. Bizim nicatımız Türk qardaşları. Yəni mən sizə bir məsələ, nicatımız özümüzdür. Hə də özümüz Türk qardaşları bizik də. Yəni bizik. Yəni indi hamısı indi Türkiyə bizim yanımızdadır. Bizə dəstək olanlar. Çox dövlətlər var amma. Çox dövlətlər. Yəni birinci özümüz güclü olmalıyıq. Birliyimiz olmalıdır, həmrəyliyimiz olmalıdır. Yəni reallıqları yəni ən birinci özümüz güclü olmalı və eyni zamanda da sizin dediyiniz formada vacib məsələ mənim üçün mən niyə bu Rusiyanın bizim xalqımıza qarşı törətdiyi cinayətləri tez-tez xatırlandıram. Bilirsiniz də tarixi unudan xalqın gələcəyi yoxdur. Və eyni səhvi yenə də eləyəcək. Yəni biz yenidən əgər tarixi belə bir məşhur fikir var, tarix unudulanda təkrarlanır.